Yeni baş məşçi Roman Grigorçko Qəbələnin vitse prezidenti Fariz Nəcəfov iştirakı təqdim edib. O, yeni baş məşçi ilə uzun müddətə çalışacaqlarına ümid etdiyini bildirib. Qəbələdə çalışmaqdan şad olduğunu bildirən Ukraynalı mütəxəssis komandanı turnir cədvəlinin yuxarı pillələrinə daşıyacağını bildirib. Hazırda Qəbələ turnir cədvəlində öz yerində deyil. Bu vəziyyəti düzəltmək lazımdır. İnfrastruktur var, bundan sonra da çalışmalıyıq. Oyun onunla birlikdə nəticədə gələcək. Mətbuat konfransında yeni baş məşqçi Azərbaycan futbolu və premyer liqası barədə də fikirlərini səsləndirib, Ukraynalı mütəxəssis müqavilə ilə bağlı fikirlərini də açıqlayıb və bilirik ki, daha uzun müddətə klubda qala bilər.